Şamaxı rayon icra hakimiyyəti əməkdaşları COVID-19 infeksiyasının qarşısının alınması tədbirləri çərçivəsində profilaktik qaydada testdən keçiriliblər. Testin nəticəsinə əsasən bir nəfərin analizi müsbət çıxıb və virus aşkarlanan şəxs xüsusi rejimli xəstəxanaya yerləşdirilib. Xəstə ilə yaxın təmaslı olan şəxslər, o cümlədən Şamaxı rayon icra hakimiyyətinin başçısı və icra hakimiyyətinin əməkdaşları hazırda izolyasiya qaydalarına uyğun olaraq karantindədirlər. Rayon icra hakimiyyətinin başçısı Tahir Məmmədov da açıqlama verərək bildirib ki, sosial izolyasiya rejimindədirlər və fəaliyyət daha çox onlayn bağlantı vasitəsilə davam etdirilir.